сезімлер, шоқталмаған мараклы қонақлар. Әр сөзіміз там сәмімі олар. Дүния дәрі, дейін жай өзсөзі. Қошыл біз әлі шағын алысы. Әр эксклюзив, бұлда сәсләр, там сәмімі дейін. Бізім сөхбәтлер, там сәмімі. Teşekkürler. Beh beh beh. Her vakit mesleği olsun. Aziz tamaşaçılarımız. Hoş gördük her birimizi.
Merhaba, alkışları gezdirdik. Hoş gördük her birinizi. Yine Dünya Televizyonu'nun efir mekanında. Yine beletçiniz ben Samir. 2 saat ərzində evinizde, ailenizde, məhz doğma kanalınızda konağım. Ve konağım burada da çok güzel insanlar bir aradadılar. Benim illerden beri tanıdığım, ister Rəvan Qarayev, ister İrşad Qarayev adı benim için müğənni kimi bir anlama gelmiyor. Onların sənəti bir yana, ama insanlıqları, yoldaşlıqları, elə gün yoxdur ki, mən Rəvanla SMS-ləşməyim, yazışmayım, danışmayım. Çünkü bizim başka bir dostluq əlaqəmiz de var. Bugün İrşad Qarayev öz təqdimatını ifasından elədi. Yəni bildiniz ki, qonağımız İrşad Qarayevdir. Bakı Dövlət Universitetinin müəlliməsi, bizim çox hörmətli yazarımız, o cümlədən ailə məsələləri üzrə ekspert, yəni bütün televiziyalarda bilirsiniz ki, İradə xanım müntəzəm olaraq görüşümüzə gəlir. Bugün de istədim ki, çoxdan idi, yox idi verilişimizdə. Bugün de istədim ki, sizli bizli bərabərliyimizdə olsun. Hoş gəlmişsiniz proqramımıza. Sizə dünən mən Səbrabadda bir şənlik idim. Herkesin sizə salamı var, sizi çox sevirlər, izləyirlər. Və təşəkkür edirik sizə belə bir proqram üçün. İnsanların necə deyim, zövqünü oxşayan bir verilişdir və buranın rəhbərliyinə təşəkkür edirəm, sizə təşəkkür edirəm. Yəni belə bir ortam var. Teşekkürler. İşad müəllim, necəsiniz? Sağ ol. Əvvəla mən bütün tamaşaçıları salamlayıram. Samir, Allah sənə can sağlığı versin. Sənin verilişin o qədər gözəldir ki, inandırım ki, nə qədər yorğun olursan, dünən mən Kürdəmirdə bir toy dedim, mənim bir əziz dostum var, tələbə yox, orta məktəb dostumdur, biz 3 nəfərik. İndi bilmirəm, qalanları Allah cansa, amma üçümüz yüzdə olanıq. Deməli, əlaqəmiz itməyib. İtməyib. Azadxan var, mənim qardaşım buradan Salomon balasının toyudur dünəndən. İnandırım sənə, Təbriz, Tehran, Ərdəbil, Zəncan, nə bilim, İran, İranın hamısı oradaydı dünəndən, elə bir... Gözəl bir toydu. Daha yani Azərbaycanın o yeri yox idi. Gəncə, Sabirabadın özündən, nə bilim, yüzü bax, şimal tərəfə. Bütün Azərbaycan inandırım ki, həmən toy idi. Yüzü toydan da oxuyuram, ama toyda mənim də. Mənə çox sevirlər Kürdəmir. Mən buradan Kürdəmir zamanında salam deyirəm. Ümumiyyətlə Azərbaycanı salamıram, amma Kürdəmir mənim doğma vətənim deyil. Mən... Qədrinizi bilirlər heç olmuyor. Elə, onların qadasınalım. Mən bir dənə üzümü tuturam buradan bizim icra hakimiyyətin başçısına, Ceyhun müəllimə. Doğrudan da bu kişi bizim Kürdəmiri elə düzəldib ki, Samir, Kürdəmirə girəndə palmalar. Akşı, Kürdəmir, palma. Belə qəribə bir şey, su çəkilir Kürdəmirdə, içməli su ilə təmin olunur. Əvvəllər yox idi. Əvvəl yox idi. Maşallah, Kürdəmiri tanımaq olmur. Ümumiyyətlə, Azərbaycanımızı tanımaq olmur. Rənginə gözəlləşib. Xoş gəlmişsiniz. Sağ olun. Proqramımıza. Hörmətli tamaşaçılarımız, xatırladılar ki, bizim baş sponsorumuz Masla Dobra yağlarıdır. Yəni, bütün supermarketlərdə Masla Dobra yağlarını ala bilərsiniz. Bilirsiniz ki, Masla Dobra yağları həm də hədiyəlidir, Elşad müəllim. 5 kilo alacaqsınızsa, üstündə 1 kilo. 1 kilo alacaqsınızsa, üstündə yarım kilo. Yarım kilo Masla Dobra yağları alacaqsınızsa, onun üstündə sizə 250 gramlıq səhər yemək üçün Masla Dobra yağları təqdim olunacaq. Harada dad var, harada ləzzət varsa, orada bilin ki, Masla Dobra yağları var. Supermarketlərdən soruşun. Kondiyyətdən danışım sizə. Bilirəm, Elşad müəllimin bir balaca ehtiyacı var kondiyyətə. Deməli, kondiyyət kapsulaları tam qorxusuz, bitkilərdən ibarət olan bir preparatdır. Siz bu kapsulaları yeməkdən öncə gündə 3 dəfə bol su ilə atırsınız. Bu sizin mədənizdə toxluq yaradır. Artıq qida qəbul etməyinizin qarşısını alır. İnsan var ki, iştahına hakim deyil. Yəni, yeyir, doyur, ondan sonra yenə yeyir. 5 dəqiqə keçir, yenə yeyir. Və bu da sonuçta gətirir, kiloları artırır. Amma siz kondiyyətdən istifadə etməklə gündə 3 dəfə qidalanacaqsınız. İştahınız belə deyil, küsəcək. Və 2 aya 11 kilo o çəkilərdən azad olacaqsınız. 11 kilo. Hətta şəkərli diabetlər belə, yaşlı insanlar belə kondiyyətdən istifadə edə bilərlər. Tam qorxusuzdur. Sifariş üçün əlaqə telefonunu görürsünüz. İkisini sifariş verəcəksinizsə, üstündə bir əl kremi də, gördüyünüz o əl kremi də sizə hədiyə olaraq təqdim olunacaq. Arıqlamağın vaxtı zamanı artıq kondiyyətlə gəldi.
Teşekkürler Kondiyete. Silik Plaster, bizim ayrılmaz dostlarımız Elşad Məlif. Soruşurdum benden, ne oldu doğrudan? Ben artık demeli koridor deyirlər de bize, dəhliz deyirlər. Həyat evi bina evi de. Bina evi de. Artık onu elətdirmişəm. Silik Plaster ne? Çok gözəldir. Bunu birden sizə çaşıb saxtasını verərlər, saxtasını vermirlər. Yok, yok, yok. Elə çok... özündən? Burada şey, adı neydi oğlanın bizimlə? Kenan. Kenan. Ben Kenan'la əlaqə sağladım, görüşdük. Elşad Məlim, bax... Həqiqətən də istəyirəm ki, belə deyək də, tam səmimi belə vicdanla danışasınız. Özləri gəldilər, vurdular, yoxsa siz vurdunuz? Yox, özləri. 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 Bir yeri batırdılar. Aşı, nə danırsan, elə bilirsən ki, nəsə, kağıt çəkilib, elə vurdular, getdilər ki. Bəli. Həm də dedilər ki, yuğulur o. Bəli. Qopur, ayrıdan onu, istən özün, suda yu, yapışdır ora. Bəli, baxın. 99% bax bu barama ipəyinin lifidir. Kley də içindədir. Əziz tamaşaçılarımız alanda bax bu qabdan alın. Silik plastir yəni sarı paketlərdədir. Üstündə də göy hərflərlə. Çünki bazarda bunun saxtası var. Dələduzlar saxtasını satırlar. Yəni reklamlarından istifadə edib insanlara aldadırlar. Sertifikat tələb edin ki, həqiqətən də bizə verdiyiniz mal silik plastirindir. Bax, gördüyünüz qablaşdırılma olmayanda almayın. Bunun bir qablaşdırılması var, o da sarıda. Deməli, yangına qarşı ehtimal sıfırda. Yəni, yanmır. Bir an olsun o qəzadan. Bundan əlavə, otağın havası o qədər gözəl olur ki, yəni bəzən evə girəndə, başqa ev qonaq gələndə, hər evin özünün xüsusi bir qoxusu var. Girirsən, qoxu gəlir ki, evdən adam belə ürək ağzına gəlir, orada çay içmək istəmirsən. Çünki divar kağıza boylardır, kağız da qoxuları saxlayır özündə. Onu ev sahibləri hiss eləmir. Qıraqdan gələn adam o dəqiqə hiss eləyir ki, bu evdə bir qəribə qoxu var. Ev sahibi artıq öyrəşir də buna. Amma bu nəfəs alır, yəni bunun havalanması çox gözəldir. Tam təbii axı parçadır, barama ipəyinin lifidir. Ona görə də qorxusuz, ürküsüz siz silik plastirdən istifadə edə bilərsiniz. Bir paçka 10 manatdan başlayır, qiymətlər dəyişir içinin keyfiyyətinə görə. Vurulma stasantda 6 litrə su ilə qatışdırılır, başqa paketlərə yığılır, orada şişir, ondan sonra vurursun. Divarda nəmişdir, rütubət, kimdə, yəni bax bu problemlər varsa, bundan da həmin məsələlər yoxa çıxır. Təşəkkür silik plastirə. Rekord tumlarını təqdim edək, Rasim. Müşfiq təqdim edir. Rekord tumları. Rekord tumları da hədiyəli tumlardır. Rekord tumları, hədiyəli tumlardır. Xəbər alın supermarketlərdən rekordu. Deməli, 10 manatdan 100 manat civarına qədər əskinazların 4-də bölünmüş kopyaları yerləşdirilib həmin paketlərə. Bundan əlavə məişət avadanlıqlarının kuponları var. Yəni, sadəcə almaq və qazanmaq lazımdır. Supermarketlərdə var, xatırladıram ki, rekord məhsulları Azərbaycanımızın tər-tər bölgəsində yetişdirilir. Deməli, danışım sizə yaşam mebeldən. Gözəl yaşamaq istəyənlər, ilkin 30% ödəniş ödəməklə banka getdi, yoxdur, zamin yoxdur. Əlavə qiymət hesablama yoxdur. Sənəd, sünəd, iş yerindən arayış istəmirlər. Şəxsiyyət vəsiqənizi götürürsünüz. Gedirsiniz. Birinci ünvanları Babək prospekti 54-də, o birisi Qara-Qaray prospektində yerləşir. Yəni, iki ünvandır. İstədiyiniz mebelləri oradan sifariş verirsiniz. Çatdırılma, quraşdırılma pulsuzdur. Yeni evə daşınanlar, yeni ailə quranlar, onlar üçün də xüsusi 30-40% indirimlər var. Yəni, yaşam mebel sizə gözəl komfortu yaşamağı vəd edir. Təşəkkürlər yaşamam. Belə yaşamağı da var ki? Nə var ki? Maşallah. Və danışmaq istəyirəm sizə Şah Abbas Hamamından. Əvvəla Şah Abbas Hamamı Bakı şəhərində Nəriman-Nərimanov rayonu Ağa Nimətullah küçəsi 20-də yerləşir. Süpürgələmə, masaj, kisə, sabun, VIP otaqlar, 1 nəfərlik, 2 nəfərlik, 3 nəfərlik, çay dəzgahı, sonra manikür var, pedikür var, bəylər üçün ha. Yəni, giyinik qaydalara orada sırf əməl, tamamilə
İçeride ne yoktu o hamamda, saunada, Rus üslubunda, Türk hamamı, Rus hamamı. Adam gidende seyirle bütün kabinalarda olsun. Bütün var var. Bütün bunlar 10 manatta, tesevvür edirsiniz. 10 manat verirsen, girirsen içeri. İstirahat edirsen, yemek orada Rus süfresi, gəlyan altı. Azərbaycanın milli çay dəstgahı bu bölümdə. Yani hamamdan çıkmırsan. Biz geçen defa gittik, bizim aparacımız Mikail, mən. Gittik, gece saat 2'de oradaydık. Saat 12'den gitmişler. 2'de ile içeriden çıkmamıştık. O kadar güzeldi. Sonra Naxçıvan'daki Duz Dağı var. Bak onu oradan getiripler, burada xüsusi kabinetler yaradıblar. Oynaq ağrılarının əziyyət çekenlere. Bu ne yoktu orada? Yani eynisi Höfsan İstirahat Mərkəzində de var. Əziz Höfsanlılar, orada da Höfsan İstirahat Mərkəzi çok güzel. Geniş ərazisi olan bir yerdə bunu sizə təqdim ediblər. Mən olmuşam orada da. Möhtəşəmdir. 10 manata gedin kef edin. Kef edin. Bəli, qozlardan danışmaq istəyirəm. Niyə o qozlardan Kürdəmirdə yoxdur? O qozlardan Çində var. Yaponiyada var. Amerikada var. Ukraynada var. Türkiyədə var. İranda var. Niye o qozlardan Azərbaycanda yoxdur? Qozları getirin bura. Getirin tez elə. Onun ştirliyi tapmaq lazım. Qoz yiyenler. Onun ştirliyle elə məşğuluq biz. Deməli, metre yarım hündürlüyü olan ağaçlardır. Yəni fidanlardır. Metre yarım hündürlüyü var ağaçların. 10 ədədi 139 manatda ağacın. Üstündə bir bağ qayçısı da hədiyə olur. Əkirsən, 2 ildən sonra məhsul verir. Üzüm formasında, reklam çarxında görmüşsünüz. Üzüm salxımı kimi, yəni Azərbaycanda da qozlar olur. Üzüm salxımı kimi olur, qırırsan, salxımdan üzüm kimi girəliyirsən o qozları. 2 ildən sonra məhsul verir İradə xanım. Yağlılığı bizdəki qozlardan qat-qat artıq. Bizdə qozları nəyinə sındırırlar? Qoz qıran var da. Daşla, çəkilsin. Yenə sınmır. Ama bak, evden sonra. Yani bu fokus değil ha. Biz bunu bir yavaş yavaş sındırıram. İstemiyorum bir xeşil olsun da. Artık xeşil oldu bir şey. Eşat benim kabağına bakayım mı? Yine bir yumurta soysam. Sen ben niye Allah badasın? Valla böyle de aynı şeyler. Garibe. 2 ildən sonra İradə xan, bakın. Garibe enteresan bir şeydi. Ağa bizde biten qozlar 10 ilə 15 ilə. Onu hardan alabilirik? Ben bakarım. Şurada gördüklerin ömrüye zeyn vururlar. Qoz ağaçlarını sipariş verirlər. Həm də 1,5 metr olur. Day ondan yuxarı qalxmır ağaçlar. Kol kimi üstündə 50 kilo, 40 kilo qoz olur. Mən sizi hardan almışam? Mən bu müşriki qozla bəsləyirəm. Ay elçin. Biləsən ki... Yəni bu ağaçlar Samir qardaşım, bütün bölgələr ki, aran, şimal fərq eləmir. Fərq eləmir. Sadəcə zəng girirsən, eşit mənim qoz yemə, sənin qoz ehtiyacı yoxdur. Buyur. Müşrik. Mən də deyərdim qızım Allah bağda ehtiyacı. Qozla bəsləyirəm mən operatorlarımıza. Belə. Qozla. Görürsən, eşit mənim. Yəni bax, özü... Yəni bax. Kobur. Hey, yani hektarlarla ərazilərdə əkə bilərsiniz. Həyət dəxlisiz ağaçlar əkirlər bir də görürsən. Məsəl üçün də deyirəm bir o ağaçlar lazımdır. Almanın söyüd əkir. Söyüd üçün mən lazım. Almanın 10 kilosu 1 manata. Ha, qoz. Yox, o maşına maşın 30 manatdır. Dolanışıq da həqiqətən də qoz. Bəli. Həqiqətən qoz dolanışıq. İndi mən mütləq onu tapıb almalıyam. Bağlı. Bəli, bax zəng vurursunuz. Avesta Group nömrələri də bax efirdən görürsünüz. O nömrələrlə əlaqə saxlayın. Eşad müəllim. Bəli. Kürdəmir istədi orada lap gözəl bir yer. Bəli, bəli. Yəni bilsinlər izləyicilərimiz. Həyətdə kəzəmən inşallah. Var həyət yəni sahib. Bəli. Eşad müəllim, nə yeniliklər var? Bax yeni mövsümə artıq start vermişik də. Nə yeniliklərimiz var? Təzə mahnılar, planda olan. Təzə iki mahnı. Rəvan dayanmır. Ha, o işlər. Rəvan maşallah yazdırır. Dayanmadan özdə elə mahnılar yazdırır ki, efirdə bir dəfə oxumaqla tamaşaçılar, yəni
Ben bilirəm ki, nə dərəcə. Bəli, partlayır. Rəvanın Elşadın oğludur. Hə, indi Rəvanın atası Elşad. Bəli. Niyə o mahnılardan oxumursan? Sən üslubun deyil, yoxsa? Yəni, tərzin deyil. Üslub deyəndə birisi, bizim artıq o vaxtımız diyor ki, mən durub sevgidən oxuyam. O, rəvanlıq mahnıları. Gəl, səni gözlədim, gəlib çıxmadı, nə bilim. Şamın işığında buradan getdi, orada. Onu mən, onu rəvan oxumalıdım. Yox, mən indi, kiməsə sevgi demək vaxtındır, mən kiməsə sevirəm, belə çox. Mən sevgi bu dəqiqə... Sevgi yaşa baxmır axı. Mən bu dəqiqə sevirəm nəvələrimi. Onlar üçün ölürəm. Bütün sevgimi onlara həsr eləmişəm. Aha, nəvələrim. Vətəndir, öncə vətəndir, sonra nəvələrdir. Bəli. Sonra da rəvan gəlir. Hə də rəvan gəlir. Eləsiz sevgi odur. Bir övladınız var da sizlərə. Yox, üç. Rəvan oğlandı. İki də qız var. Ən böyüküdür, iki dənə də qız. Hə, mən elə bilirdim ki, rəvan təkdir. Yox. İradə xanım, gözəl şairəmiz. Sizin bir şiir alaq. Alaq. Hər zamanki kimi bir şiirim var. Onu istəyirəm deyəm, çünki onu çox seviblər mənim oxucularım. Uca dağ başını ovan külək tək. Ovdu bu sevdanı qəmi ilə fələk. Duyanım olmadı mənim sənin tək. Ömrümdən illəri sənə verməyə. Öyrətdim, öyrəndim səni sevməyə. Yürəyim çəkildi. Mən istəyirdim, deyirdi, arxası gəlir, ardı gəlir. Aha, mən də istəyirdim, gəlin, ardı gəlir. Ardı gəlsin, ardı gəlsin. Bu qısa-qısa şeirlədi mən də. Bunu çox sevdikləri üçün mənim izləyicilərim, daha doğrusu, onun üçün bu şeiri əzbərləmişəm ki, bunu hər dəfə. Hər dəfə deyim. Amma deyirlər ki, ürək yanması gözdən yaşıqmar. Şair bir şeyləri yaşayanda o qələmə köçür. Boşu-boşuna alınmır. Bəli, hisslər olur ki, o hisslər içəri tənzimləmək olmur. Onlara qələmlə vərəqə köçürdürsən, amma hər şeylə köçürtmək olmur. Bilirik də, qadın şairlərlə, deyək ki, kişi şairlər arasında fərq var. Kişi şairlər tam ürəyini açıb vərəqələrə, kağızları köçürdə bilirlər. Amma xanımlarda bir, deyək ki, stereotiplər var. Yəni, xanım yazarlar hər şeyi açıqlaması ilə öz sevgisini deyək. Bəli, həsrəti. Mən elə başa düşürəm ki, onu xanımlar gözləməli. Çünki bugün yazar mühitində təbii ki, qadınla kişinin qələmində fərqi var, olmalıdır. Bugün axı biz xanımlarıq, biz bugün Azərbaycan xanımlarıq, hər hisslərimizi açıqlığı ilə kağızlara qələmlə köçürdə bilmərik. Yəni, mən elə düşünürəm ki, o biraz o bir... Bölgədə qalmalıdır. Haya deyilən bir şey var, yəni bir... Bilsin necə? Bir sərhəd var. O sərhəd gözlənilən zaman o zaman reklam etmək üçün bayağı sözləri istifadə edəndə bir ay, üç ay, beş ay. Amma hər şeyi öz donunda, etika xatirində, etika içərisində edən zaman o yazarın şeirləri sevilir. Mən deyə bilmərəm ki, mən 79-cu ildə yazıram. Şeirlərimi də saxlamaq anam saxlayıb rəhmətdə. Keçin, mən şeir kitab çıxarmaq fikrim də yox idi. Tamam, mən də başqa sfera deyəm işdə. Anam rəhmətlik dedi ki, 2006-cı ildə kitabların çıxacaq. Və şeirlər demək saxlayırmış. Mən yazdığım şeirlər saxlayırmış və mən iki kitab çıxartdım anamın saxladığı kitablardan. Və düşünürəm ki, gözəl yazılar yazmalıyıq ki, bugün oxucularımızın zövqlərini körləməyək. Bəli. Hürmətli tamaşaçılarımız, hürmətli tamaşaçılarımız gözəl yazılar yazmalıyıq ki, doğrudan da zövqləri körləməyək, gözəl ifalar olmalıdır ki, zövqləri körlənməsin. Məhçəm, biz elə məhz, bilməm, İradə xanıma, bəlkə də İlnarə xanım mövzumuzu söyləyib-söyləməyib, biz elə bu günləri yaxşı mənada, yaxşı zövqlərdən danışacaq. Bizim mövzumuz bugün budur. İrəliyən dəqiqələrimizdə mövzumuza münasibətlərinizi tamaşaçılarımıza eşitdirəcəm. Amma SMS-lərimiz də var ki, onları oxumalıyam. Salamlar, 8774 nömrəsindən bir SMS-imiz var. Salamlar olsun, Samir qardaş. Bütün kollektiva, rəhbərliyinizə, qonaqlara. Allah nə yaxşı ki, bizim Azərbaycan balalarına belə gözəl səs verib. İrşad qardaş, sizə halal olsun. Allah səsinizə qüvvət versin. Rusiyadan Samara şəhərinin Arif Oqtayoğlu masallı balası belə yazır ki, əslən masallı danam.
masalları yayınlandı. Yazır bize. Demek izleyicilerimiz SMS'lerinizi yazın, gönderin bize. Orada Instagram'da da varız. Samir Bayramlı DTV sayfamızda. Ve Əsəd bəyi, Günay xanımı ailə qurmaları münasibəti ilə Hacı Məhərrəm, o cümlədən Gülmarə xanım, Həci xanım, Elşad bəy, Səydə xanım təbrik edirlər. Ən xoş arzularını bildirirlər. Yaxşı pis gündə hər zaman onların yanında olacaqlarını söyləyirlər. Gülmarə xanım bu təbrikləri məhz Əsəd bəy üçün, o cümlədən Günay xanım üçün səsləndirir. Elşad bəydən də gözəl bir ifa istəyir. Dünən toyları olub. Bugün artıq dünya evinə qədəm qoymalarının ilk, birinci günləridir. Xoşbəxt olsunlar. Xoşbəxt olsun. Biz də təbrik edirik, xoşbəxt olsunlar. Reklamlarımızın hələ ki vaxtı deyil. Reklamlarımızın vaxtı deyil. Çünki reklamlarımızı birazdan sonra ayrılacaq. Eşit mənim, varsınız Instagramda? Vallahi olmalıyam. Şey, sosial şəbəkələrdə varsınız? Sosial şəbəkələrdə olmalıyam. WhatsApp-da varsan, bir dənə geç orada. Elə oradasan. Həsən, sən axtarım, görəm WhatsApp-dasan. Hə. Kimləsə bəd yazır. Online gedir. Hə? Online. Online. Kimləsə bərk yazışırsan WhatsApp-da. Hə, yox, valla, mən kimdən yazırım? Mənim nəvələrindir, mən yazırım. Baba, haradasan? Baba, filan şey gətir, baba, filan şey al. Saatlarla nəvələrlə yazırsan? Bəli. Aha. Mən beləyəm, mən sevgim olaraq deyim. Öncə vətənə, sonra da balalar. Məsələn, mən gecə o günləri saat 2-3 idi, sizə SMS yazdım. Verilişlə bağlı. Gördüm, yazdım ki, WhatsApp-da narahat eləməyim sizi. Narahat eləməyim sizi. Yəni, sözümü orada yazdım, göndərdim sizi. Gördüm, gecə saat 3-də WhatsApp-dasan. Gecə saat 3-də WhatsApp-da nəvələr nəyəmsin? Samir 3. Valla istəsən göstərim tamaşaçılarımıza sizlə yarışdığımız sahada. Mən yazırdım ki, Eşad müəllim. Əslində, Eşad müəllim bizdə olmalıdır qonaq həftəmizin... 6-cı gün. 6-cı günü. Bəli. Bəli, həftəmizin 6-cı günü. Yəni, mən gecə ilə bildim ki, əməkdaşlarımızdan proqram dəyişilibdir. Ona görə də mən Eşad müəllimə bu saatdə... Mən açıqlayıb da. SMS yazmaq məcburiyyətində olub. Gördüm onlayında, kimdənsə yazışar. Çıxdım, girdim, gördüm hələ də oradadır. Yəni, səhərə qədər bir kişi... Açıqlayım. WhatsApp-da olur da. Qoy, açıqlayım da. Hə, açıqlayım. Saat 3 idi. Hə. Elə olur ki, mənə nəvələr yazırlar, mən onu oxuya bilmirəm. Elə ailərəm ki, saat 3-dir, mən onu köçürdürəm ki, o da səhər yuxudan duranda onu oxusun. Başa düşdür. Söz altında qalmış. İnstagram dostlarımız, buyurun yazın bizə, gözlərin. Biz reklamlara ayrılırıq. Efirimizdə reklamlardır. Reklamların ardınca mövzumuz da olacaq. Yəni, mövzumuzu da burada çözələyəcəklər bizim hörmətli qonaqlarımız. SMS-lərinizi də gözləyirəm. İnstagramda SMS-lərinizi oxuyacam. Buna görə narahat olmaya bilərsiniz. Reklamlardır. Hərdən olanda məstu xumar istəmir məni
könlündə nə var istəmir məni Yüzlərlə cəfa etsə unutmaz onu qəlbi Bir söyləsə könlündə nə var istəmir məni Öz yarım istəsin təkibi canə sevməsin Gül istəsin cəhənnəmə xar istəmir məni Öz yarım istəsin təkibi canə sevməsin Gül istəsin cəhənnəmə xar istəmir məni Bilməm nə sirdir o qara gözlü dilbərim Hərdən olanda məxsdi xumar istəmir məni Bilməm nə sirdir, bilməm nə sirdir o qara gözlü dilbərim Hərdən olanda məxsdi xumar istəmir məni Hərdən olanda məxsdi xumar istəmir məni Ulduza bax, aya bax, qonşuda Teşekkürler, teşekkürler, teşekkürler. En çok sevdiğim Yaşat Müəllimin repertuarında bir bunu çok sevirəm. Bir de günlerim necə düşür, gündüzüme gecə düşür, təklik mənimlə görüşür. Allah'ım qəribəm, qərib. Allah'ım qəribəm, qərib, qəribəm. Bəli, musiqisi Cabbar Musayevin, sözlər də Mirəli Vəkiloğlundur. Əla mahnıda. Bir qapa sanım hanı. Deməli, əziz tamaşaçılarımız, məhz günümüzün, ayımızın, ilimizin bu günü Azərbaycanımızın sevimli müğənnisi Könül xanım Kərimovanın övladının toyudu bu günləri. Söyləmirəm hansı məkandadır. Çox. Təəssüf edirəm ki, mən bugün o toyda iştirak edə bilməyəcəm və mən çox təəssüf edirəm ki, bu günləri Könül Kərimovanın övladının toyunda iştirak edə bilməyəcəm. Samir, mən sənin adından təbrik edirəm. Təbrik edirəm Könül xanıma. Axşam oradayım, Allah təbrik edirəm Könül xanım, övladın xoşbəxt olsun, qoşa qarısın, bir ana kimi nə arzun var, nə istəyin varsa Allah taala hamısını inşallah ki, bir-bir yerinə yetirəcək. Çünki sən ürəyi qəlbi təmiz insansan. Dəvətin üçün də çox təşəkkür edirəm. Yəni mən üzrlü səbəblərdən orada olmayacağam. Mən də bu gün Səlyandayam. Mən deyərəm Allah qoysa axşam. Olasan da axşam orada. Bəli, inşallah. Bəli, bəli, axşam oradayıq. Tamam. Sonra təbrik təbrikə qoşulub. Bu günləri Elşad müəllim. Bəli. Azərbaycanımızda doğrudan da o gənc xanəndələr arasında yetərincə özünə nüfuz toplanmış Abgül Mirzəliyevin də bu gün doğum günüdür. Abgül, səni təbrik edirəm mənim qardaşım, əziz dostum, dəyişilməyən siması, əqidəsi dəyişilməyən dostum. Səni çox istəyirəm. Yaxşı ki, varsan, yaxşı ki, belə deyək də, yaxşı ki, dostluğumda varsın, Abgül. Doğum günün mübarək olsun. Təbrik edirəm səni. Abgülü təbrik edirəm. Hər halda Abgül yəqin ki, efirimizə baxır. Özünün xəbəri olmadan mən onu təbrik elədim. Hər zaman baxır. İndi də təbrik elədim ki, qoyub bilsin ki, onu yaddan çıxartmamışam. Həqiqətən də əqidəsi dəyişilməyən bir insandır. Samir, mənim əziz qardaşım. Sən bilsən, mən səni nə qədər çox istəyirəm. Bilirəm. Mən buradan qaynanama salam göndərim. Oturub bu dəqiqə baxır. Özüm elə, Validə xanım, xayc eləm xəstələnmə də. Düzdür, yaşı biraz var, amma ki, yaşın nə fərqi var ki, sevirəm səni. Validə xanım, gələcəm yana, dürən gələ bilmədim kürdən bir də. Allah qoysa, sabah ya bilsin yanduyam. Gedəndə mən də gedəcəm. İnşallah gedərik. Aşıq Şəhriyarı da təbrik edirəm. Onun da toyu olubdur. İştirak eləyə bilməmişəm orada da üzrlü səbəblərdən. Orada da biz Göyçaydıydıq. Ona görə Şəhriyar xoşbəxt ol qardaşım. Gözəl aşıqdır, gözəl ozan sənətinin daşıyıcısıdır, gənc olmasına baxmayaraq. Sonra hörmətli tamaşaçılarımız bilirlər ki, biz ayın ikisində Gürcüstan Respublikasında olacaq. Orada Borçalı mahalında olacaq. Mən orada İbrahim Borçalının ailəsində olacam. Müğənni Yeganə Mürsəl qızı da orada olacaq çəkilişlərimizdə. Tam səmimi komandası bir sözlə olacaq Aşağı Saral kəndində.
Deməli, Borçalı mahalında Aşağı Saral, deyəsən Marnaul rayonudur, Aşağı Saral oradadır. Təbrik edirik, həm orada gözəl bir toy olacaq, həm də çəkilişimiz olacaq. İbonu da buradan öpürəm, bağrıma basıram. SMS-lər çoxdur, o qədər SMS-lər gəlir ki, Elşad müəllim, sizi istəyənlərin hamısı yazırlar, istər Instagramdan, səhifəmizdən, istərsə də belə. Biz danışırıq bu günləri zövqdən. Məsələn, zövqü və arxayınsan, Elşad müəllim, istənilən halda, geyimdə, kecimdə, ifada, dinləmədə, baxmada, görmədə, yəni zövqü və arxayın insan sanki mənim zövqüm aşıb da belə fantan verir. Onu heç kim deyə bilməz, mənim zövqüm aşıb fantan verir. İnsan bilirsiniz, onun əyninə nə yaraşırsa, onu geyinməlidir. Başa düşürsünüz, zövq. Elə deyir ki, mən bunu istəyirəm, mənim zövqüm bunu istəyirəm, qaşaqdır, mənim zövqüm əladır. Amma yox, gərək insana yaraşsın, o geyim elə deyir. Nə olsun ki, brent geyimlər var, amma sən geyinsin, o sənə yaraşmayacaq. Amma elə bir kostümə və yaxud da bir köynək tikdirərsən ki, o brentdən sənə əynə yaxşı oturar. Çox maraqlıdır, elə olar ki, 10 manatlıq nəsə geyinərsən. Bəli. Çox diqqət çəkərsən, çox maraqlı bir şeydir. Ona görə də... Mən, məsələn, dəfələrlə şahid olmuşam. Adi bir, məsəl üçün, çox ucuz olub, məsələn, giymişəm onu, belə də giymişəm də, bir gün, iki gün giyinib sonra... Görəm, o soruşur, bunu haradan almışsan, bu soruşur, haradan almışsan, bu soruşur, bunu haradan almışsan. Ona görə də mən bu şeydə sizdən razıyam. Bəs musiqi seçimində... Musiqi seçimdə artıq bizim musiqidə, neçə ildir bir musiqi deyil, o mən heç kim allada bilməz musiqi ilə. Allada bilməz? Heç kim mənim musiqi ilə allada bilməz. O oxusu mən deyim ki, yaxşı oxuyur, yaxşı pis oxuyur. Düz yola verə bilərəm, o yürəyə qırılmasın deyərəm əladı, amma ki, o deyir axı. Yaşadın məlim, düzün deyin, çox xayiş edirəm. Kimə qulaq asırsan, ən çox belə zövq alırsan, ola bilər o sənin dostundur. Amma ona müğənni kimi, həm də onun səsindən xoşun gəlir. Mən birinci başlığa deyirim, Samir Cəfərovun oxumağı mənə çox ləzzət eləyir. Xalq aşçımız. Onun oxumağı, biz klasik əsərlər oxuyur da o adam. Mənə ləzzət eləyir onun oxumağı. Mən evdə bir diskim var, ancaq Samirin. Maşında da, bana çıxanda göstərərim sənə. Maşında onu qoyuram. Məsələn, toydan yorğun çıxıram ha. Samirin o əsərlərini orada qoyuram, oxuduq əsəri qulaq asıram. Sonra Alim Qasımova çox qulaq asıram. Türklərdən də ki, İbrahim Tətlicəs. Qulaq asırsan. Yəni, qulaq asıram. Və sizin tərzə oxuyan ifaçılardan? Bizi tərzdə oxuyanlardan heç kimə qulaq asmıram. Heç kimə qulaq asmıram? Özümə qulaq asıram, onların heç qulaq asmalıyam ki. Bizim tərzdə öz tərzimə qulaq asıram. Ağılı fikirdir. Yemək zövqü biz necədir? Nə xoşdursan? Yemək, bilirsin, mən yeməyi özüm pişirə bilirəm deyinə. Bütün yemək kim pişirir, onu xoşlaya bilmirəm. Doğrudan açıdırlar. Valla, evdə görsən ki, mən görsən ekspromptum nəsə bir yemək düzəldirəm. Uşaqlar evdə yiyirlər. Deyirəm ki, nətərdir? Deyir ki, əladı, ota. Sən pişir, amma elə mama eşitməsində bizim dediklərimiz. Həmişə yemək deyirəm, amma mənim vaxtım var, sizəmə oturam. Demək sizə olur, demək evlətdə tamaşasılarınız. Məsəl üçün... Mən bir dəfə sənə demişdim, gəl, mən burada yemək pişirim, baxda gör. Aha, yəni bunu qeyd edirəm. Demək bizə Nurani xanım vəkil, o plov söz verib bizə. Burada da mən qeyd edirəm, Elşad Qarayev. Növbəti həftədə gələcək bura. Gələcək bura, Elşad. Bəli, çəpər toyğunun çığırtmasını pişirim ki, onun çığırtısından burada deyana bilmək. Çəpər toyğunun çığırtması. Çığırtması, bəli. Çəpər də, yəni... Toyuqlar elə var yində yatır, amma o toyuqlar çıxır çəpərin üstündə, hündür yerdə, ağacda, çəpərdə yatır. Tullanır, düşür də ora-bıra. Məsələn, mən də evdə olanda, yəni düzdür, qabağıma gətirib çay qoymayana qədər, o baxımdan mən də təmbələm. Amma bir şey də var. Məsələn, evdə olanda istəyirəm nəsə, elə bir ki, həvəsim gəlir. Əgər gün ərzində evdəyəmsə, heç elə getmirəmsə, bu olur nadir hallarda, bazar günləri, rizad belə olur. İstəyirəm nəsə pişirəyim, nəsə hazırlayım və yaxud səhər tezdənən dururam, səhər yeməyini, süfrəsini mən hazırlayıram. Həmişə, çox izləyirsən tamaşaçılardan, oğlum deyir, atan, nə olar, həmişə sən hazırlayıram.
Təsəvvür elə ki, elə sifr edirəm ki, elə bir gün nağıllarda gülə qədər qoyuram sizə onu sizə, tapıram. Təbii gülə qədər. Şam qoymursan şam. Yox, yox, şam yox. Yəni da oyun çıxardıram da orada. Təsəvvür ki, meyvə şirə, özüm dururam, əziyyətlə hamıya geçən meyvə şirələri düzəldirəm. Həqiqətən, ha. Yəni, çox həvəsliyəm bu şeydə, amma vaxtım olanda. Yəni, qulluq eləməyə çox sevirəm. Hərdən insan özü üçün öz gününü etmək istəyir, özü üçün bir gün etmək istəyir. Telefonu da söndürürəm, heç kim mənə zəng vurmasın, heç kim mənə zəng vurmuram. Belə sırf istəyirəm ki, köklənəm evə. İradaxam, siz necə? Zövqünüz maraqlıdır mənim üçün. Ataların bir fikri var. Zövqlü insansınız. Ataların bir fikri var, bilmirəm ki, indi mən deyim. Kimdə nə işin var? Deyir ki, gözəllik 10-dur, 9-u 10-dur. Amma bilirsiniz necə? İnsan gərək rəng seçimində də, qeym seçimində də və məclisə gedəcəyi məclisin də yəni abu-abasına baxmalıdır. Bugün tutaq ki, hansı bir düğünə, toya gedirsə, ora o qeymi qeyməlidir. Tutaq ki, bugün verilişə gəlmişiksə, bəli. Siz nə bilirsiniz ki, o məclisə, ora dəyib, sonra qeyib qeyib? Yox, axı, məclisə dəvət alan zaman, biz bilirik ki, məsələn, mən bugün bu verilişə gəlmişəm. Fikirləşdim ki, bu verilişə ağla qaranı qeyinsəm, daha zövqül olar. Həm tamaşaçılar axı bizi izləyirlər, baxırlar. Bir ziyalı kimi, tutaq ki, bir yazar kimi, bugün biz biraz örnək olmalıyıq. Mövlananın bir fikri var, deyir ki, nəsiyyət edəcək insandan çox örnək olacaq insana ehtiyac var. Və bugün bizim geyimimiz bir xanım kimi, başqa bir xanımlar da baxırlar. Təbii ki, mənim də örnək götürdüyüm, baxdığım, sevdiyim xanımların geyimi var ki, mən onlardan nəsə götürürəm. Amma bugün deyək ki, geyimin brend və yaxud da elə-belə geyim olması önəmlidir. Əsas önəmli, o sənin necə bədən ölçülərinə uyğun gəlir. Çünki çox zaman olur ki, istəyir kişi, istəyir qadı, qadın bədən ölçülərinə uyğun geyimlər geyimir. Və kənardan çox pis... Eybəcər görsənir. Mən də görmüşəm, indi biz el çəniklərindən daha çox buna təsadüf edirəm. Bir də görsən, məsəl üçün, kilolu xanımdır. Təsəvvür ki, 3 razmir əyninə balaca bir donu dürtüşdürüb. Yox, dürtüşdürüb. Baxırsan ki, ay Allah, bu evdən çanda nəcə güzgülü qabağına keçib bir fırlanmayıb ki, mən nə tərəm və yaxud yaxşı bu fırlanmayıb, fırlanmayıb. O evdə güzgüsü göstərmir. Evdən çıxanda bunu oğlu, qızı, həyat yoldaşı, bir doğması əzli buna deməyib ki, valla bu qeym sənlik deyil. Zövqlərin formalaşması insanlar bugün deyil. İnsan var ki, evlərin örtür. Elə zor açır. Elə adamlar ki, məsələn, ayaqları belədir. Bir də görürsən də belədir ayağı. Məsəl üçün, qeyinib qısa, nə dərəcədə gözəl görsənə bilər bu. Bu uzun geyinsə hər halda eybi örtülər də. Stratiplər var ki, bu günlərə ona baxmırlar. Deyilər ki, mənim özümə xoş gəlsin. Axı, biz bugün cəmiyyət deyik, ictimai mühit deyik. Biz cəmiyyətə qıcıqlandırmamalıyıq. Cəmiyyətə uyğun, mən demirəm bugün hamı klasik geyinsin, ciddi geyinsin. Təbii ki, deyirəm, gedəcəyimiz tədbirlərin və məclislərin geyimini bilməliyik. Hətta kosmetika, yəni boyalardan istifadə etmək çox aşırı dərəcədə olmaz. Olmaz, bəli. Bəs yemək zövqünüz necədir, İradə xanım? Yemək, mən dietada olduğum üçün, yəni ki, tərəvəzləri daha çox sevirəm. Sonra o məlumiyyət... Yemək zövqünüz necədir? Nə xoş duyursunuz? Ən çox sevdiyim tərəvəzlə olan yeməklərdir. Bir də toyuqdur, kənd toyuğu. Kənd toyuğu? Kənd toyuğunu sevirəm. Bir də tərəvəzlər, kələmdir, badımcandır, pomidordur. Bunlardan daha çox... Müğənnilərdən kimi qulaq asırsan, Azərbaycanda? Mənə. Təbii ki, Şan, mən dinləyirəm, amma Şövkət Ələkbərova mənim... Mən onu dinləyirəm. Mən əsəbləşəndə, izlənəndə onun biri var. Sənin yanına qışla gəlirdim, gül tapmadım, onun bir manısı var. Mən sənin yanına qışla. Bax, onu demək olar ki, biz aldatmayaq bir-birimizi. Tamam. Onu mən inanırsınız ki, onlar dinləyən zaman mən yenidən elə bir ki, pozitiv alıram. Bəli, biz zövqdən danışacaq, amma zövqünüzü elə baxmasla dobra ilə təminatlaşdırın. Yeməkləri, şirniyyatları, o cümlədən yeməkləri masla dobra yağları ilə pişirin. Həm dadlıdır, həm ləzzətlidir, həm də hədiyəlidir. 5 kilo Elşad müəllim alacaqsınızsa, yəni qoxulayanda bilirsən ki, kərə ətri var. Yaxşı, bu rənglərində fərq nədir? Bu qırmızıdır, məsələn, o... Heç bir fərqi yoxdur rənglərində. Hə, bu ümumi bir gözəllik kimi. Bəli. Deməli, 5 kilo alırsınızsa üstündə 1 kilo, 2 kilo alırsınızsa üstündə yarım kilo, yarım kilo alırsınızsa üstündə 250 qramlıq yağlar. Səhər tezdən şirin çayından elə gedir bu. 5 dənə şirin çayı vurursan, durub gəlsən işə. Mən hər gün ondan... Yoxa, toyə gedəndə, yürsən yolda, maşını da yaxşı sürürsən onda. Yağlı, maşını özü də yağlı gedir. Kon diyetlə, kökəlmə probleminiz varsa... Ondan mənə. Ondan mənə Allah qoysa.
Yəni, bax, bu problemlər varsa, pilləkanı qalxa bilmirsinizsə, çünki liftə minin, pilləkanı qalxa liftə min. 4 saat qalxırsınızsa, kondiyet. Hətta şəkərli diabetlər belə bundan istifadə edə bilərlər. Arıqlayın. İstədiyiniz bədən ölçülərinə sahib olun. Kondiyetin tərkibi bitkilərdən ibarətdir. Qan təzyiqini stabilləşdirir. Xolesterinin səviyyəsini aşağı salır, saçın tökülməsini, gözün yaxşı görməsini təminatlaşdırır. Çünki mikroelementlərlə zəngindir tərkibi. Ona görə də qorxusuz, siz gündə 3 kapsula yeməkdən öncə bol suyla kondiyet alıb istifadə eləməlisiniz. Haradan alın bunu? Aptekilərdə var. 055-789-77-77 əlaqə telefonudur. Bax, burada var. Zəng vurursunuz, kondiyetdən alırsınız, olursunuz. Quş kimi. Quş kimi və amarıq. Niyə o qozlardan burada yoxdur? Amerikada var. Bəli. Yaponiyada var. İranda var. Türkiyədə var. Niyə o qozlardan... Kürdəmirdə yoxdur. Kürdəmirdə yoxdur. Niyə o qozlardan Cəllabatda yoxdur? Yollarda gedəndə Cəllabatda görürük. Karpov, çiyələk. Niyə o qozlardan Qubada... Masallıda, Lənkaranda yoxdur, Sabirabadda yoxdur. Bu qozlar başqa qozdur. Yəni, istəyirsinizsə bu qozlardan yemək, ona görə də neyinirsiniz? Bizim aşağıda gördüyümüz nümrələri zəng vurursunuz. 1 metrə, 1 metrə yarım hündürlüyündə ağaçlar var. Kol kim olur? Təsəvvürlə 35, 40, 50, 55 kilo qoz məhsulu verir sizə. Əkilməsi çox asandır. Əkini bütün boş hektarları qoz ağaçları ilə bəziyin. Baba, baba. Kəlbətin də lazım. Yox, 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 yox. Əlindən düşdü sınır. Belə bir şey yox. Əlindən yerə düşdü, vəssalam, sən deyil. Təsəvvür elə, yox, eşit müəllim, zarafat eləmirəm. Ağaçdan yerə düşən kimi, ağaçdan yerə düşürə, dərməyəndə vaxtında, hamısı açılır, ləfələr qalır çöldə. Sən də çörəyə götürsən, gedib otursan ağacın altında. Qozdan çörək yaxşı gedir, axı, müşviq alar. Qeyindir də bura, sənə onun üstündə hələ. Sonra deyirəm ki, buna qoz vermədim, mən bunu qozdan yetişdirdim. Qozdan bəsləyirəm. Mənim kimi aparıcılarda var. Və bizim futda əyləşən rejissorumuz Qətibə xanım deyir ki, ayrılırıq reklamlara.
Teşekkürler, teşekkürler aziz tamaşaçılarımız. Devam edirik, kaldığımız yerden devam edirik hem de. İsat müəllim, çok sağ olun. Ve ben buradan salamlarımı çatdırmak istedim. Səliyan rayonunun Şorusulu kəndindən Tamirlan kardeşimize. Bugün o da dünya evine qədəm qoyur, ailə qurur. Təbrik edirəm Tamirlanı. Bəxtəvər, xoşbəxt ailələrdən olsun inşallah. İnşallah proqramdan dərhal sonra mən də gələcəm, təbrik eləyəcəm onu. Bax belə. Sonra Naridə xanım Buzovnadan bizə yazır. Elşad müəllim sizə salamlarını çatdırır. İradə xanıma salamlarını çatdırır. Çox gözəl verilişimizin getdiyini söylüyor bu arada. Təşəkkürümü bildirəm Naridə xanıma. Bəli, zövqünüzə arxayınsınız mı deyə bu günləri evinizə, ailənizə qonaq gəlmişik. Əziz tamaşaçılarımız. Belə başa düşdüm ki, İradə xanımın da zövqü fərqlidir. Haradasa ifa, yəni musiqi tərəfdən zövqləriniz üst-üstə düşür. Yemək tərəfdən siz fərqlisiniz. Bəli. O göy-göyərti yeyir, mən çəpər toyuğu. Sən ancaq çəpər toyuğu. Ət yiyənsin ümumiyyətçən, Eşad müəllim. Elə. İnsan ət yeməsin. Zülaldır da. Ət yeməsin, yaşayış var, bəhmətsiz. Ət yeməsin, bədəndə zülal olmaz. Göy-göyərti yeməklə nə olar? Bahara gəyib çıxacaqsan göy-göyərti ilə. Kandiyyət sağ olsun, kökələndən sağ olsun. Bəli, hə, o kandiyyət. Bax, o dər kandiyyətdən də. Belə də ki, ət kökəltmir, elə heç imamilikdə baxmırlar. Adam bax kökəldir, adam bax suda kökəldir. Elə insanlar var. Bəli, İradə xanım, maşallah. Bəli. Sonra bizə zəng eləmişdi, sənin dostun. Əməkdar artist Yusif Mustafayev. Mustafayev, bəli. Nə deyirdi? Yusif də zəng eləyib, götürə bilməmiş. Canlı efirdə mən necə telefon götürürüm? Yusif mənim dostumdur da. Bala oğlandır, Yusifdir. Bunlar ikisi də mənim dostumdur. Mən həmişə Yusifi, bala oğlanı öz əsərlərimdə canlandırıram. Amma Yusif televizora çıxan kimi deyir ki, sağ olsun Əflatunla Əli Kirəmiyə, onlar mənə yolumu saxlayır, valla. Onu yoddan çıxıb güdürəm. Mən Yusif lazım deyirəm, mənə adımı çəkmə. Amma bilimat olmaq lazım, bilimat elini olacaq. Hansı filmdə də deyir ki, söhbət sasiskada deyir, bilimat elini olacaq. Çalın son gecəsində. Yusif dostum da, qardaşımdır. Rəhmətliklər, gözəl sənətkarlarımız. Yaşar Nuriyin atası oynayıb. Obrazı Saçka Söyler. Mehmet Sadık Nuriyev. Nuriyev, bəli. Güzel sənətkarımız. Evveler Musiqili Komedi Teatrından çalışıb. Mən elə adlarını çəkdiyin müğənnilərdən Əli Kirəm Bayramova yox, amma Əflatun Qubadova buradan salamlarımı yetirirəm. O da hal-hazırda bizi izləyir, bizə baxır. O bilirsən ki, mənim də daimdir. Əflatun qardaşdır, bəs nə? Həqiqətən, mən öpürəm onu bağrıma başlayıb. Əli Kirəm də yaxşı olandı. Hə, yaxşıdır. Yaxşıdır? Bəli, bəli. İradə xanım, ümumiyyətən pis insan yoxdur, sadəcə insanı tanımaq lazımdır. İradə xanım adətən, Eşid müəllim, şeir demir. Siz ki, onun şeirin kimsə desin. Düd. Ona görə də bizim bir əməkdaşlığımız olacaq. Çünki məndən deyirlər ki, İradə xanım, biz YouTube səhifələrinə baxırıq, Samir qardaşı nəyəcə vermirsiniz, adı demir. Mən dedim ki, belə verəcəyəm, özü bəyənəcək və istərdim ki, mənim şeirimi siz deyəsiniz. Çünki sizin intonasiya var, o sözləri insanların ürəyinə, könlünə yatırma. Çünki biz yazanda düşünmürük, yəni bu şeir kiminsə xoşuna gələ bilir. Öz hislərimiz ora köçürdürük, amma tamam. O hislərimizi köçürdüyümüz şeirlərdən inşallah ki, yaxın günlərdə söyləyəcəm. Çox sağ olun. Amma indi. Təşəkkür edirəm. Reklamlara ayrılırıq. Reklamların ardınca Elşad Kırayev'dan elə gözəl bir ifa olacaq ki. İlk dəfə zoxladım burada. Elə gözəl bir ifa olacaq ki. Amma indi reklamlardır, bəli. Reklamlar. Aha, Müşik Qozun yenidir deyə ona görə bilir o qozlardan həqiqətən də əkməyə ehtiyac var. Əkin o qozlardan, nömrəni təqdim elə qurban zəhmət olmasa, qoz ağaçları ilə bağlı çox tamaşaçılarımız məni yığırlar. Amma xatırladım ki, məni yığmayın. Aşağıda gördüyünüz nömrəni yığın, sifarişlərinizi eləyin və sizin də həyət yanı sahələrinizdə o qozlardan çox olsun.
Bax belə, yekunlaşırıq, xatırlatmaq istəyirəm ki, baş sponsorumuz Masla Dobra yağları, sponsorlarımız Kondiyet, digər sponsorumuz Sirk Plaster, Rekordun Günəbaxan Tumları, Yaşam Mebel, o cümlədən Şah Abbas Hamamı, Höfsan Hamamı, Agravest şirkəti, onların sponsorluğu ilə bizə baxırsınız, əziz tamaşaçılarımız. Geyimim, keçimim zozanlandı. Zazan 050 051 055 302 17 17 əlaqə telefonlarda. Saç düzümümə görə də Miriyə telefonunu xahiş edirəm, təqdim edeyin. Usta Miri bizim əziz dostumuz, karizmada çalışır. Elşad Qarayev də gələcək onun yanına. Karizma salonu Masazır Qurtuluş 93 yaşayış kompleksindədir. Təşəkkürlər, sabah yeni saatdə yeni vaxta görüşmək ümidi ilə bütün komandamıza sonsuz təşəkkür edib Elşad Qarayevdən gözəl bir ifa təqdim edirik. Söz verirəm, iradədən gələn həftə gözəl bir şeir söyləyəcəm. İlk defa gördüm, titredi kalbim, ah nece sevdim seni görende. İlk defa gördüm, titredi kalbim, ah nece sevdim seni görende. Sual vermek istedim, adını bilmek istedim. Sual vermek istedim, adını bilmek istedim. Kalmak halim seni görende. Kəməndə, səni görəndə, can qalmadı məndə.